gelmek istiyorum. Zengilana gitmek istiyorum. Geçip Mertin babanın bağından gül derif. Ofanın kapısından su içmek istiyorum. Ağalıya gitmek istiyorum. Ağalıya gitmek istiyorum. Ben Məmmədova Suraya Xudakərim kızı 1950-ci il yanvarın 10-unda Zəngilan rayonun Ağalı kəndində anadan olmuşam. Və 1993-cü ildə Zəngilandan məcburi sürətdə qovulmuşuq. İndi bu dəqiqə Zəngilana gedirəm. Çox həyəcan keçirirəm. Ona görə ki atamın qəbrini görəcəm. 35 yaşında yoldaşımı itirmişəm, 5 uşağı götürüb çıxmışam. Ancaq heç vaxt oranı unutmuram. Ermənilərin zəbt elədikləri evlərimiz 3-cü Ağalı kəndinin sakinləri yəqin ki tanıyar bu ev kimindir. Şükür ilahi pərvərdiyar, Ağalı gəlmişəm, ey vətənim gəlmişəm, ey torpağım. Bax, bu mənim bacımın, bacılığımın həyətidir. Sərmay, səni bu evə gəlin gətirmişəm, qızım. Bu evdə. Rəhmətli qara dayı çıxıb qabağımıza, səni qəbul eləyib. Sən də gözəl gəlin olmuşsan, gözəl övladların olub, 2 dənə oğlun olub. Allah rəhmət eləsin Kamilə. O da ürək xəstəliyi tutdu. Bax, elindən, obasından, belə gözəl evindən, eşiyindən ayrı düşdüyünə görə o da rəhmətə getdi. Salman da dözmədi oğul həsrətinə, həmi özünün torpaq həsrətinə, ev həsrətinə. Gözəl yurdun, yuvam, bu da sənin evin bacı. Bax, sənin evində qurban olmuşsan. Gəlmişəm, gəzirəm, torpağı gətirəcəm Salmanın qəbirin üstə töhməyə. Bura böyük bir zalıdır, bax, burada ad günü keçirmişik. Həyətində meyvəsi yetişmirdi, onlara pay verərdi. Biz belə böyümüşük. Kimin ayranı olmurdu, ona ayran verərdik. Qatıq olmayana qatıq verərdik, süd olmayana süd verərdik. Gözəl yaşardıq. Bax buradır, hələ mi Adil? Mənim atan gilini buradır. Ha, atan gilini bax buradır. Qardaşım yaşayır, onun arxasındakı da bizim tövləmizdir. Ha. Bura evlər gilini evidir, ora. Ha, o tərəf. O yuxarı Mədəstan gilini evidir. Ha. Burada Kəhmətli Seyvəddin evidir. Uşaqlığım burada keçib Adil. O qədər burada uşaq rəhmətli Səbi ilə oynamışıq. Bir məktəbə getmişik buradan. Otuz iki ildə adan Quran oxuturam, hər gecə yuxuma girirsən. Deyirsən ki, qapını özüm gözləyirəm, qorxma arxaya yat. Anı ay vaqın, anı dağılıq, heç nə yoxdur. Yerin nuruna da olsun. Sənin qəbrini indi öz övladların, qardaşın o vaxt götür, tamam, indi öz övladların götürəcək. Ruhun şad olsun, bak, ruhun şad olsun. Qəbrlərin nə günahı vardı? Daşı sındırmağına əlinizə nə gəlir? Nə var bu daşda?
Vay, vay, vay. Kıçalarım necə gəlir ki, gəlim səni görüm. Gəlim necə görüm səni. Daşlara qurban olum. Daşlara qurban olum. Heç nə yoxdur. Yenə olacaq. Dövlətimiz sağ olsun. Torpağa ki gəldim, torpağımı gördüm, bəsdir.